Elə bilirəm yuxu görürəm. Mən inana bilmirdim ki, bu mənim başıma gəlib, inanırsınız. Mən inana bilməzdim ki, mən orfansız yaşaya bilərəm. Qapın ağzında, gönül düzünü desən, xoşbəxtsən mənimlə. Mən dedim ki, mən dünyanın ən xoşbəxt qadınıyam. O həqiqətən elədi. Artıq aprel döyüşlərindən 6 il keçir. İllər keçdikcə hər kəsin başı öz həyat qayğılarına qarışır, hiss etdiyi qəzəb və acı duyğusu yozlaşır. Lakin elə insanlar, elə ailələr var ki, onların duyğuları, acıları keçmir. Sadəcə o hisslə yaşamağa öyrəşilir. Məsələn, şəhid pilot mayor İrfan Vəlizadənin həyat yoldaşı Könül Vəlizadə kimi. Xanım Vəlizadə şəhid həyat yoldaşı haqqında nə qədər keçmiş illərdən xatirələr danışsa da, gözlərindən axan yaş duyğularının hələ də eyni qaldığını ifadə edir. Deyir ki, birlikdə oxuduğu sinif yoldaşı İrfan Vəlizadə ilə öncə yolları ayrılsa da, 8 il sonra təsadüfən rastlaşıblar və bir daha ayrılmayıblar. Könül Vəlizadə deyir ki, sanki həyat yoldaşı heç hərbiçi deyildi. İrfan ailəsi ilə mehriban, güləröz, qayğıkeş davranırdı. Deməli, məktəbdə bir yerdə biz oxumuşuq, təhsilimizi bir yerdə almışıq. Sonra Urfan məktəbi bitirəndən sonra Hava Harb Okuluna qəbul oldu, Türkiyədə oxudu. O məktəbin nümunəvi bir tələbəsi olaraq bitirdi məktəbi və Azərbaycana Kürdəmirə təyinat alıb, gəlib orada işini davam elədi. Mən isə məktəbi bitirdikdən sonra həyatım başqa cür getdi. Oxudum, filoloq olaraq bitirdim universiteti və Urfanla 8 ildən sonra biz qarşılaşdıq. Həyat bizi qarşılaşdırdı. Və Urfanın təkidi ilə biz ailə qurduq. Bizim 2 dənə balamız oldu, 2 qızımız oldu. Zəhra, böyük qızımız və Betül. Urfan hərbiçi idi, amma biz onu ailədə hiss eləmirdik, onu bizə göstərmirdi. Hərbiçi olaraq işdə çox peşəkar idi, necə lazımdı, öz işinin öhdəsindən gəlirdi. Amma qapıdan girəndə evə, o bizə çalışırdı ki, tamam başqa insana çevrilirdi. Yəni, çox ailə canlı bir insanıydı. Amma mən həmişə deyirdim ki, mən nə sinif yoldaşına, nə hərbiçi ilə, nə də təyyarəçi ilə ailə qurmayacaq. Bilirsiniz, təsadüf elə qismət gətirdi ki, bunların hamısı Urfandaydı. Və mən bunu onun özünə demişdim. O mənə onda o vaxtı dedi ki, sən heç narahat olma, sən hiss eləməyəcəksən ki, mən hərbiçiyəm. Doğrudan da elə də oldu. Urfandan sonra deyirdilər ki, Urfan işdə belə idi, belə idi. Mən elə bir yoldaşımı dəzdən tanıyırdım, inanırsınız? Nə qədər ailədə yumşaq, nə qədər ailədə şən, nə qədər həssas bir insan idisə, o qədər də o işində, o necə lazımdır, hərbiçi olaraq hər bir işinin öhdəsindən çox gözəl gəlirdi. Yəni, uşaqlarını çox istəyirdi. Baxçada bir tədbir olanda aparırdı, gətirirdi, çəkiliş eləyirdi. İnanısız bütün valideynlər mətəl qalırdı ki, yəni bu nə gözəl atadır. Martın 14-ü kişi qızımın adı günü idi. Martın 23-ü Zəhranın. Mənə dedi ki, gəl uşaqlarımızın ad gününü bir gündə eləyək.
Zəhranın ad günündə 23-ü. Mən uşaqlarıma heç vaxt restoranda ad günü keçirtməmişəm. Urfan bilirsiniz çox təkid etdi. Dedim lazım deyil də Urfan. Yəni necə deyim, həyatımız onsuz da asan deyil idi. Dedim yaxşı, o istəyirsə mən də razı oldum. Getdi özü tapdı restoran belə xudmani bir yer idi, bağladı bir kabinet. Yığışdıq Urfanın qohumları, yəni ən yaxın qardaş, bacı, ata, biz də mənim yaxınlarım. Biz yığışdıq, qeyd elədi. İnanırsınız, mənim yoldaşım çox skromlu bir oğlan idi, belə ağır oğlan idi. Necə deyim, ailədə nə qədər şən idi öz içimizdə, mənim yanımda. Amma başqalarını, məsələn, rəqs elə, gözəl rəqs eləyən insan idi. Amma bilirsiniz, biraz çəkingən idi. Amma həmin günü, İnanırsınız, o həm oxudu mənim üçün, aldı mikrofonu mənim üçün oxudu, rəqs elədi balalarından, mənlə. Bax, o qədər şən keçdi, yəni yaxınlarına o qədər belə qucaqlaşa-qolcaqlaşa. Yəni, Urfan tamam başqa Urfan idi. Mən özüm təəccübləmişdim ki, bu nə yaxşı bu belədir. Bu deyəsən bilirdi də, bu yaqın bilirdi ki, son günlərdir, nədir, mən bilmirəm. Bir də bilirsiniz, axşam biz evə gələndə, o mənə qayıtdı, dedi ki, könül sən xoşbəxtsən, mən o sözü inansız hər yerdə də deyirəm, deyəcəm də, unutmayacam. Hələ heç evə də keçmədi, qapın ağzında. Könül, düzünü deysən, xoşbəxtsən mənimlə. Mən dedim ki, mən dünyanın ən xoşbəxt qadınıyam. O həqiqətən elədi. Urfan getdi ayın 30-u, 30 martda getdi. Çantasına yığdı, getdi. Heç demədi ki, hara gedir. Hası uşağın ad günü olanda sinif yığır hədiyələr. Uşağım hədiyələrlə bir yerdə gəldi evə. Dedi ki, heç bir hədiyəni açmayacağım, atam gəlməmiş. Betül yerdə oynuyordu, Zəhra da divanda oturdu. Elə ikisi də yerə düşdü, oturdu iki uşağın arasında dizi üstə. İnansız, o uşaqları o necə qucaqladı. Belə uşaqları bir qoxluyur, bir qoxluyur. Belə gözünü də yumub, bir anlıq donub orada. O diqqətimi çəkdi, bilirsiniz. Mən dedim ki, görəsən, bu niyə belə eləyir? Dedim, Arifan, sən Allah düzünü de, sən ara gedirsən, nəsə olub. Dedi, yox, heç nə. O, bilirsiniz, xoşduyurdu uşaqları qoxlamağı. Deyirdi, uşaqların ətri başqadır. Amma bu dəfə o tamam fərqli idi, da elə bil vidalaşmaq kimi idi. Həm bilirsiniz, elə bir vəziyyəti idi ki, həm istəyirdi geçsin, həm də istəmirdi geçsin. Dedim gözdə arxanca su atım. İnanırsa suyu atanda su biraz üstünə sıçradı. Dedi, ay qız məni su elədin. Dedim ki, qoy elə üstünə su düşsün, sağ salamat qaydasan. Suyunu atanda su düşdü, kruşka yerə düşdü. İnanın, o mənim içimə pis əlamət kimi elə ürəyimə girdi. Elə bilirəm, yuxu görəm. Mən inana bilmirdim ki, bu mənim başıma gəlib, inanırsınız. Mən inana bilməzdim ki, mən Urfansız yaşaya bilərəm. Urfan gili gətirdilər 8 gündən sonra. Urfanı görmədim, göstərmədilər, icazə vermədilər ki, açaq baxaq. Sadəcə olaraq mən istəyərdim ki, Urfanın adı əbədiləşsin. Yəni, mənim yoldaşım ömrünü verdi bu peşəyə. Ömrünü, canını qoydu. Mən müraciət eləmişəm. Mənim yoldaşımın adı unudulmasın. Elə bir insanı unutmaq olarmı? Canını, qanını tökdü vətən uğrunda. Heç nəyə baxmadı. Betülün bir yaşı var idi, Zəhranın da 8 yaşı var idi. Heç düşünmədi, demədi ki, mən ailəmi, heç nə olmaz, qoy ailəmin başında olum. Çoxsu da elə elədi, elə eləyənlər də var idi. Çoxsu yox, elə eləyənlər də var idi. Heç kəsin haqqına girmək istəmirəm. Amma bu düşünmədi, dedi ki, mən... Buradakən cavanlar uçmasın. Təbrizlə bir yerdə, Əbu Bəkirlə bir yerdə onlar vətən uğrunda şəhid oldular. Qəhrəmancasına. Xalqın qəhrəmanlarıdır. Bəs bu xalqın qəhrəmanlarını əbədiləşdirmək lazımdır da. O deyirdi ki, müharibə olsa, mən bil ki, birinci gedəcəm. O sözü o daim deyirdi. Mənim deməli yoldaşım Fəxri Xiyabanda basdırılıb.
ikinci Fəxri Xiyabanda, Təbrizdən, Əbubəkirlə, başqa şəhidlərlə bir yerdə. Amma bilirsiniz, mənim uşağım bir ara bizim yoldaşımın qəbrinə ən gözəl güllər hardaydı, biz onu alıb gətirirdi, alıb, aparıb qoyurdum. Həmişə, oranı gülsüz qoymamışım. Amma inanırsınız, belə bir məsələ var idi. Kimsə gəlirdi, gülləri oğruyurdu. Şəhidin qəbrin üstündən, bəyəm, güllər oğurlanar mı? Yəni, bu nə hörmətdir, bu nə hörmətsizlikdir. İllərlə bu davam elədi. Mənim qızım axırda bir gün buna dözmədi. Götürdü, bir dənə məktub yazdı bu oğruya. O balaca barmaqlarınla, yağışlı bir havada biz getdik ora. Yazdı orada oğruya məktub ki, mən xahiş eləyirəm səndən. Mənim atam şəhid olub. Heç nə eləmə, səndən heç nə istəmirik. Amma bir dənə səndən xahiş eləyirəm. Heç nə eləmirsənsə, heç olmasa biz gətirdiyimiz gülləri oğrama. Mənim atamın güllərini oğrama. Artıq mənim bu qızı məktub yazandan sonra, yaqın ki, bəlkə bir kiminsə, kimlərsə insafa gəldilər və ora indi axran qoyublar. Axran var, kamera qoyublar. Mən istəyərdim ki, şəhid ailələrinə, qazilərin ailəsinə, yəni şəhid ailəsi itirib ailənin başçısını. Mən ailəmin başçısını itirmişəm. Mən hansısa nəvacimət alıram da, yəni zarplat, pensiya alıram da. Amma bilirsiniz, mən bu kommunal nəvacibi ödəyəndə, mən elə bil ki, mənə verilən pulu mən geri qaytarım da. Bəs mən şəkər xəstəsiyim. Hər şey bahadır. Heç olmasa bunlardan biz azad olmaq. Mən bizim hökumətimizdən, devlətimizdən bunu müraciət eləyirəm.